Kvadrat kök, her güçlü kuvvet bölmesine devam edelim. Her sualdan başlayalım. Dokuzdan üçe çıktım. Yazdık dokuz olarak iki şeklinde. Dokuzdan üçe çıktım. Köke de iki kaldı. Üçler tısarı gitti. Kökte altın, kökte ikiye bölündü. Başka cümle edebilirsiniz. Kökte 9'u kökte 3'e bölündü. Kökte 3. Bir başka cümleleme var. İkisini birbirine vursak bir kökün altında yazsak 54. Kökte 18. 54'e 18'e bölündü. Kökün altında. Bizde harfin kıymeti var. Yerine yazsak 4 vurak 2 minus 3 kök altı 5. 2 üst 2 de 1. Hatırlıyorsunuz eğer n kök kök altı faren derecesi n h'daki x bölü f 0 olarsa bunda bunu hemşe bu şekilde bölüp yazabilirsiniz. Yani bu şekilde. Bunda 1'i 2'ye bölerim. 2'de 1. Kabul ediyorum. 4 2'nin kvadratıdır. Kuvvet üstünde 2'de 3. 700, y üstü 0. Bir de 0'ın üzerinde 0 birisiz mənasızdır. Yerde kalan hallarda kuvvet 0 ise cevap 1'dir. Bak bunu da sizinize açık yazalım indiden. 8 bilirsiniz 2'nin kubunu. Onda 3 bölerek 2 şeklinde. 2'nin üstünde 3 bölü 2 şeklinde. 2 üstü 2'de 1 vurur. 2 üstü 2'de 6. 2'ler bilerek de sarılandı. Bana lazım ki mekreşler eğil olsun. Rahat hesaplayayım. 2'nin üstünde 2'de 3. Esasları eyni olan kuvvetler vurduqda üstler toplanır. Böldükdə isə çıxılır. Bunda bizde alınır. 2 üstünde 2'de 1 üstüne gelir 2'de 6. Çıxaq 2'de 3. 2'de 1'in üzerine 2'de 6 yazsam 2'de 7. 2'de 7'den 2'de 3'ün çıksam 2'de 4 veya 2'nin kvadratı. Yani cevap 4. Başka cürde hale edilirdi bu çalışmanın. Kökte 2 ile kökte 8, kökte 2'ye çıxar gider. Kalar kökte 4. Kökte 4 öz növbəsində bilirsiniz 2 demektir. Dedik bu bizde 1'dir. Bu məxrəcdə qaldı 2. Surətdə 4'ü yazarıq bayağı kimi 2 üstü 2. Üstündə 2'de 3. Kuvveti kuvveti 3 adını kuvvet üstleri bilirsiniz ki vurulur. 2, 2'de 3'e vurulur. 2 rakı çarptı. Aşağıda 2. Bilirsiniz ki bu 2'nin üzerinde 1 var. Çıxanda kalacak 2 üstü 2. Yani 4. Qoşma ifadeler olduğu için A minus B'ni A plus B'ye vurduk da onlar A'nın kvadratı çıxak B'nin kvadratı. Yani birincinin kvadratı çıxak ikincinin kvadratı. Kök alması deyilsə düzgün olmayan kəsirə çevirək. 25, 36, 4 minus 5, 5'de 6, 4 minus 6, mənfi 2. Vurğu kök işarəsi altını salmalıyıq. İlk növbədə gəlin B-nin işarəsini təyin edək. Çünki hər hansı bir ifadəni cüt dərcin kökün altına salırsınızsa, geri işarəsini biləsiniz. Çıxaranda da o cümlədir. B müsbətdir. Mədən bilirik. Çünki 5 müsbətdir. 5'i gərək müsbətə bölüm ki, müsbət eləsin. Çünki cüt dərcin kökün altında ancaq müsbət ifadə edilir. Burada B müsbətdirsə, burada da müsbətdir. Müsbət elədi. Kök işarəsinin altına salındı, cüt dərcin kökün altına salındı, heç nə dəyişmir. Ancaq mənfi ifadə olmuş olsa, qarşıda işarənin əksinə dəyişirdi. Bilirsiniz ki, kökün dərəcəsini götürməklə keçir içəri. Orada 5 kuvveti kuvveti yükseltmek için əsas olduğu kimi kalır. Kuvvet üstleri birbirine vurulur. Gördüğünüz gibi bunlar koşma ifadelerde demeli alınır. Birincinin kvadratı minus ikincinin kvadratı. Demeli 4'ün kubu 64. Bu 7'nin üzerinde 1'dir.
Bu 7-nin qüvvətində 2 də verdim. Bir daha təkrar edirəm ki, 2 şəhərinin dərəcəsini çölün dərəcəsinə böldük. 49 dediyimiz 7-nin kvadratıdır. Bundan bu hesab etsəm, aşağıda qalır 7 üstündə 1. 7 üstü 2 də 1-i 7 üstü 1-ə bölmək, 7 üstü 2 də 1-dən 1-i çıxmaq deməkdir. Onda bizə qalır 7 üstü mənfi 2 də 1. Bir daha bunu əgər hər qəsli qüvvətə keçirmək istəsək, belə zədək isə rasional qüvvətə keçirmək istəsək, onda biz qüvvətin üstünü kökün qüvvətinə bölməliyik. Mənfi 2-də 1-i 2-yə böləndə, mənfi 4-də 1. Əsasları eyni olan qüvvətləri vurduqda, əsas olduğu kimi qalır, qüvvət üstləri toplanır. Böldükdə isə uyğun şəkildə çıxılır. Qalır deməli, mənfi. A-nın qiymətini nəzərə alsaq yerinə. Böyüksə onun tərsi deməkdir, yəni 5. 27-ni yazıq, 9 vuraq 3, 3-ü çıxsın, hopsi 3 qalsın. 4 vuraq 3, 4-dən 2-si çıxsın, 3 vurğu qalsın. 25 vuraq 3, 25-dən 5-ə çıxsın, 3-ü qalsın. 12 o cümlədən 2-si çıxsın. 3-ü qalsın. Toplasaq. 5, 5, 10, kök adlı 3, 2, kök adlı 3, ixtisar eləsək, sadəcə 5. Deməli, ifadənin qiymətini tapın. Burada elə bir cavab yoxdur. Şübhələmək olar ki, qoşma ifadələr verməyə çalışıblar, ancaq çapda səhv gedib. Çünki nəyə görə deyirəm, belə bir ifadə yoxdur. Mən əgər ədədi özünə vururamsa, kvadrat alın. Kvadrat kökü aparar. Onda belə çıxar ki, mənə qalmalıdır. Kök adlı 20, minus 2. Uzaq başı 20-də yazaram. 2 kökdə 5, minus 2. Burada isə elə bir cavab, heç onu xatırladan cavab yoxdur. Gəlində biz bunun birinin işarəsini dəyişir. Fərq yoxdansını boşma ifadələr edirik. Bir kökün altında biz bunları vursaq, alınar birincinin kvadratı çıxar, ikincinin kvadratı. Birincinin kvadratı 20, ikincinin kvadratı 4. 20-dən 4-dən çıxsaq 16. 16-dan 2 kök çıxar 4. 4 cavabı var da. Böyük etmandan belə də nəzərdə tutulmuş. Hasili qüvvəti yüksəltmək üçün qruplardan hər birini həmin dərəcədə qüvvətə yüksəldib, alınmış nəticələr bir olmaq lazımdır. 5-dəkinin qüvvətində mənfi 1, 2-də 5. A-nın üzərində mənfi 2, mənfi 2-ni mənfi 1-ə vursam, müsbət 2. B-1-i mənfi 1-ə vursam, mənfi 1. Mənfi 3-ü mənfi 1-ə vursam, cavabı bu şəkildə saxlaya da bilərlər, kəsir şəklində yaza da bilərlər. Burada gördüyüm qədərincə mənfi qüvvətlər yoxdur deyə, deməli, kəsir formasına gətiriblər. Hansılar ki, üstü müsbət, onlar yuxarıda, yəni surətdə yazılır. 5, A kvadrat, S qubu, 2-də. Deməli, hansı cavabdır onda? Burada oxşayanı var, amma özü yoxdur. Mən səhv köçürməm ki, heç nəyə. 5-də 2, düzdür, A üstü mənfi, A, mən mənfi 2 yazmışam. Mənfi 1-də, mənfi 1-də, müsbət 1-də heç yazmasaq da var. Onda burada yoxdur. İndi baxıb görək, var mı? 5A, S qubu, bölək 2-də var. Səməli yapıqda. A kvadratını kökün altına salsaq əgər, onda kvadratı yüksəldi salaq içəri. Onlar kök A üstü 4, A bu da kök adda. Kökdən kök almaq, qüvvəti qüvvətə yüksətməklə demək olar ki, eyni xassələrdir. Orada da vururlar, burada köklərin dərəcələri vururlar. Kök 4-cü dərəcədən A-nın qüvvətində yerdir. Aşağıda kök 2-ci dərəcədən, mən onu 4-cü dərəcədən yazmaq istəyirəm. Ona görə buranı 2-yə vururamsa, qüvvətin üstündə 2-yə vururam. 1 idi, 2-yə vurdum 2. Dərəcələri eyni olan kökləri böldükdə kök qalır. Kök altı ifadələr bölünür. A üstü 7-ni A üstü 2-yə böləndə A üstü 5. Biz də bayaqları artıq qeyd elədik ki, içərinin dərəcəsini çölün dərəcəsini bölüb yazmaq olar. 5 böləkdir. Başqa cür dəyərləmək olar. A üstü 2-ni 2-yə bölə bilərik. 2-ni 2-yə bölsək A üstündə 1.
A üstündə 3-ü 2-yə bölüb, oradan bir də 2-yə bölməliyik. Tamamilə kökdən çıxsın. Yəni 3-ü onda 4-ə bölməliyik. A üstü 3 bölək 4. A üstü 1 bölək 2. Onda belə çıxır. Bu 2 qüvvəti toplamalıyam. Bu qüvvət isə oradan çıxmalıyam. Yəni A-nın üstündə 1 üstə gələk 4 bölək 3 çıxaq 2 də 1. Ortaq matrix 4 götürək. Onda A-nın qüvvətində 4-də 5. İşarəni təyin eləmək istəyirsinizsə əgər, dərəcəyə fikir vermək lazımdır ki, növbədə. İkinci dərəcədən isə hər ikisinin ikinci dərəcənin qüvvəti yüksəldək. 2 tam onda 1-in kvadratı 4-də 141. Bunun kvadratı 4 tam onda 8. Azdan çox çıxdığımıza görə bunun işarəsi mənfidir. Eyni məntiq burada. 6 minus 6 tam 125 mənfidir. 2 tam onda 7 çıxaq. 3 tam 124 mənfidir. Burada isə 2 tam 154 çıxaq. 2 tam 125. Bak, bu müsbət. Bizə də bu cavab lazımdır. Müsbət soruşmuşlar çünki. B mənfədə də olarsa bu ifadəni sadələşdirmək lazımdır. Nəzərə alsaq ki, 2-dir. 2 ilə 2 ixtisar getdi. Modulda B. Yadda saxlayırsan ki, əgər cüt dərəcənin kök sıradan çıxırsa, kökün altındakı ifadə deyil, onun modulu çıxır. Yəni, çıxan ifadənin özü deyil, modulu çıxır. Üstə gələk. Burada da 2 ilə 8 ixtisar gedir. Qalır B üstü 4. Mən bunu modulda da B üstü 4 yaza bilərəm. Ancaq bu dəfə dərəcə özü cüt olduğuna görə modulu əvəz edir. Mən də dediyim kimi, dərəcə belə cüt çıxırsa oradan, modulsuz da yaza bilərsiniz. Fərq edir. Yəni, yazsanız da bir problem deyil. B kiçik sıfırdır. Mənfi ədəddən, gördünüz ki, mənfi ədəddən. Mənfi ədəddən moduldan əksi çıxır. B-nin əksi mənfi B-dir. Və yaxud da ki, B üstü 4. Kök almağa çalışaq. Deməli, 4-dən 2 A kvadratından modulda A, B üstü 6-dan modulda B kubu bərabər. A da mənfidir, B də mənfidir. Onda 2 vuraq. Mənfi ədəddən moduldan əksi çıxır mənfi A. Yenə mənfi ədəddən moduldan əksi çıxır mənfi B kubu. Mənfilər ixtisar gedir, qalır 2 A bölək B kubu. Deməli, kvadratla kök getdim. Sıradan çıxan kök cüt dərəcənin köküdür. O da modulda kök deyim 4, 5 qaldı. Kvadratı 24, kvadratı 25. Çıxanda mənfi. Bilir ki, mənfi ədəddən ədədin özü yox, əksi çıxır. Yəni, moduldan çıxanda. O da olur 5, minus kök deyim 4. Kök altı 20 ədədinin kəsir hissəsi ilə kök altı 20 üstə gələk 4 ədədinin hasilini tapın deyir. Gəlin ki, növbədə bunun kəsir hissəsini tapın. Yadda saxlamaq lazımdır ki, kəsir hissəsini tapmaq üçün ədədin özündən, yəni hal-hazırda onun tam hissəsini çıxmaq lazımdır. 20-dən təqribən çıxar. Deməli, 4 tam nə qədər? 4 tam nə qədər dediyimizin tam hissəsi elə 4-ün özüdür. Bunda mən belə çıxır ki, bunun kəsir hissəsi kök altı 20, yəni ədədin özü, çıxaq onun tam hissəsi. Bu oldu bizim bu ədədimizin kəsir hissəsi. Bunu biz vurmalıyıq kök altı 20 plus 4-də çalışmanın verilişində tələb edilir. Növ qoşma ədədlərdir. Onda birincinin kvadratı, çıxaq ikincinin kvadratı verəldir. Rasional su qüvvət şəklində göstərmək lazımdırsa, indidən göstərək. Belə ki, bunun qüvvəti 1-dir, 2-yə bölündür, 2-də 1. Qüvvəti 1-dir. 2-yə bölüb, 1-də 2-yə bölməliyik. 4-də 1. Yenə 1 bölək 2, burax 2, burax 2, 8-də 1. Və 2-nin üstündə həmin məntiqi 16-da 1. Ortaq məxrəc kimi 16-nı götürək. 2-yə bölsək. 8, 4, 2, 1. 2-nin qüvvətində 16-da 15 şəklində göstərək. Rəsanalıqdan gəlin azad edək. Diqqətən baxın ki, bizdə məxrəc ayrı-ayrı köklərin altında. Bunun hamısı bir kökün altında olsaydı bu şəkildə. Mən sürət məxrəci bu ifadənin özünə, yəni kök qarışıq hamısı
özünə həm yuxarını vurardım, həm aşağını. Bir daha deyirəm, özünə vurardım. Ancaq köklər ayrı-ayrıdırsa, söz ikinci dərəcə kökdən gedir, ayrı-ayrı. Onda qoşmasını vururlar. Yəni mən aşağını da bu ifadənin qoşması olan kökdə 26-35-ə vururam. Yuxarını da 26-5-i. Aşağıdakı bax, bu qoşma nədirsə onu iş elə gətirir ki, elə bu qoşma bunun üçün özüdür. Qoşmaya vurmaqda məqsədimiz A kvadrat minus B kvadratını almaqdır. Birincinin kvadratı 26, ikincinin kvadratı 25. Yuxarıda hər hansı ifadəni öz-özünə vurduqda həmin ifadənin kvadratı alınır. Onda belə deyək, bunu buradan götürsəm, birbaşa başına kvadrat qoysam, onsla eyni ifadədir. Birincinin kvadratı minus birinci ilə ikinci hasilinin iki misli. Onun kökündə 26 və plus ikincinin kvadratı. Onda bizdə yuxarıda alınır. 26, 25, 51, minus 10 kökdə 26. Aşağıda isə 1. Yəni, məxrəci yazmasaq da olar. A-nın hansı qiymətində ifadənin mənası var? İfadənin mənası deyəndə, ilk növbədə siz onun elə mənasız olduğu yer araqdır. Cüt dərəcədən kökdən söhbət gedirsə, cüt dərəcədən kökün altındakı ifadə yalnız və yalnız mənfi olmayan qiymətlər ala bilər. Yəni, bir sıfır ala bilər, bir də müsbət qiymətlər. Onu bir də mən yazıram mənfi, A minus 1-in kvadratı böyük və ya bərabər sıfır ala bilər. Bir daha təkrar, ya müsbət ola bilər, ya bərabər sıfır. Hər tərəf mənfiyə vururam, onda işarə əksinə dəyişir. A minus 1-in kvadratı kiçik bir və ya bərabər sıfır. Kvadrat dediyiniz, cüt dərəcədən qüvvət, dedi ki, ancaq müsbət bir də sıfır ala bilər. Mənfi qiymətini ala bilməz. Mənfi ala bilməzsə də belə, sıfır qiymətini ala bilər. Görək, nə zaman alır? Onda A minus 1 bərabərdir. Sıfır ala bilər, daha doğrusu kvadratı. Kvadratı sıfır olan ədəd elə sıfırın özüdür. Onda A bərabərdir. Bir olan da bu ifadənin mənası var. Oradan yerini qoyaq, yoxlayaq. Bir qoysam, birdən birini çıxsam sıfır. Sıfırın kvadratı sıfır. Qarşıdan mənfi yazsam yenə sıfır. Sıfırdan kök çıxar, sıfır. Yəni doğrudan da A bərabər bir olan da mənası var. Deməli, cavabında elə bir cavab yoxdur. Heç bir qiymətində cavabı var, amma sözsüz ki, doğru deyil. Bizincə, sizlə ispat elədik ki, A bərabər 1 olanda onun mənası var. Kvadratlar fərqindən açsaq, 13 minus 5, 8, 13 plus 5, 18, 12. 8, 18-ə vuranda 144, 144-dən kök 12, 12-yə böləndə ilə. Bir kökün altında yazaq. Deməli, 10-da 27 vuraq. Çevrək onda düzgün olaraq yazırə 9-da 10 şəkildə. Bizə qalar 10-da. Kökündür 3, çünki onlar ixtisar gedər. 1, 3, kökündür 3. Mən dərsən yenə həmişə kimi bir işi səhv köçürmüşəm. Orada ilə cavab yoxdur, çünki nəyi səhv köçürmüşəm. Yox, düz köçürmüşəm. Görünür də hesabda. 10, 10 getdi. A, burada 9 yazmışam. 3-dür, onda bu 9-dur, onda bu kök altda 9-dur ki, oradan 3 çıxar. Görək, var mı elə bir cavab? Bəli, var. Kvadratla kök getdim, cütəcənin kökün altından çıxan ifadənin dedi ki, mol çıxar. Burada da o cümlədən molda 10 çıxar, ancaq burada kvadrat gördüyünüz kimi xaricdədir, ona görə özü çıxar. Onda 11, üstə gələk 10, üstə gələk 6 şəklində. 21, 27. Sırtam devirdə 1 yazsaq, 9-da 1 şəklində yaza bilərik. 3-də 1, 3-də 1 plus 3-də 1 bərabərdir. 3-də 2. Əsas əmsallar 1 vuraq, 6, dəyişənlər 1 vuraq. Əsas olduğu kimi qalsın, qüvvətlər toplansın. Mənfi 4-də 1-in üzərinə 4-də 5 gəlmək, 4-də 5-dən 4-də 1-in çıxmaqdır. 4-də 4-də, yəni 6-də. 7-də, 6-də, 13-də, bu da 1. Yəqin ki, biz ilk növbədə B
5 minus b-ni cütərcin kökün altına salmalıyıq. Amma bayaqlar da qeyd elədik ki, nəyi ki cütərcin kökün altına salırsınız, gərək onun işarəsini təyin edəsiniz. B minus 5-in kubu cütərcin kökün altında durmağı bacarır. Gəlin görək işarəsi nə bunda? B kvadrat üstə gələ 5 həmişə müsbətdir. Müsbəti gərək müsbətə bölüm ki, cütərcin kökün altında dura bilsin. Deməli, B minus 5 müsbətdir. Əgər B minus 5 müsbətsə, 5 minus B mənfidir. Mənfi ifadəni cütərcin kökün altına saldıqda qarşıda işarə dəyişir. Hal-hazırda işarə burada müsbət kimi görünür, amma biz onda işarəni dəyişməliyik. Sonra bu ifadəni kvadrata yüksəldir, salacaq kökün altına. Bunda kvadrata yüksəldəndə, əgər üzərində kvadrat yazdınızsa, 5 minus B ya B minus 5 yazmanın bir əhəmiyyəti yoxdur. Çünki yerin dəyişənə qarşı mənfi çıxmaq istəyir, ancaq kvadrat imkanı vermir. Onu mən B minus 5-in kvadrat yazıram. Qalan özünü köçürürəm. İxtisar gedirlər, bizə qalır mənfi kök altında b minus 5, b kvadrat plus 5. Kvadrat getsə 7-nin modulu çıxır, yəni 7. Kvadrat getsə 1 bölək 7-nin modulu çıxır, yəni 1 bölək 7. Bölək 7 minus 1 bölək 7. Gördüyünüz qədər öncə ifadənin özüdür. Deməli, 15 minus 9, 6, 15 plus 9, 24. Deməli, 144, açıq yazım. Oradan çıxar 12. Aşağıdakı 12-ni yazıram kökətdə 12, ancaq üstündə kvadrat. Onda bununla bunun kvadrat ixtisar gedər, qalar 1 bölək kökdə 12. Yenə deyəsəm, mən nə isə düz yazmamışam, verilişi düz yazmışam. Ha, yox, düz yazmamışam həmişə kimi. Neyib yox, gəlmə deyək. Bu yazdığımı da ayrıca bir çalışma kimi qəbul edəyim. Eləymiş. Kök ümumi məxrəcə də aid etmiş. Mən məxrəcə aid etməmişim. Belə. Onda burada hesabladıq ki, kök altında 144 elədi. Daha eyni şeyi də getmirəm. Çünki getdiyi artıq yoxdur. Buradan çıxır 12 bölü 12 1 eləyir. Birdən də kök 1 çıxır. Bəli var. Dedik moduldan ifadə çıxanda işarəsinə fikir vermək lazımdır. Müsbət, üstə gələk müsbət, bu müsbətdir. Modulda müsbət ədəddən özü çıxar. 32, üstə gələk 5. Bunun kvadratı 32-dir, bunun kvadratı 49-dur. Mənfidir, mənfi 8-i çıxar. Üstə gələk 7, minus kökündə 32. 12. Cütərcin qüvvət olduğu üçün bu mənfi itər. Olar deməli onda, sırt olunda 5, üstündə mənfi 2. Sırt olunda 5, bilirsiniz 2-də 1 deməkdir, qüvvətində mənfi 2. Mənfini əsasa verəndə də tərsinə çevirər, 2, üstündə 2, o da 4. Gəlin 76-nı yazıq, 38, burax 2 şəklində. Qalanlarına toxunmuram, 2, burax 38. Gördüyünüz qədər incə, 38-dən 2 dənədir, 2-dən də 2 dənədir, kvadratla kök ixtisar getsə 38 burada 2 qalar ki, bu da 76.